qədər izləyirsə, hamınıza xoş gün, gözəl əhval ruhuya arzulayıram. Bu günləri tez hazırlanan bir tortun bişirilməsini sizlərlə paylaşıram. Əlbəttə ki, bizim ailə balaca olduğu üçün, yəni ki, 3 nəfərdən ibarətdir ailəmiz. Ona görə mən müəyyən qədər balaca ölçüdə hazırlayıram. Əlbəttə ki, siz böyük hazırlayırsınızsa, 2 və yaxud da 3 dəfə ərzaqları artırın. Bugün istifadə edirəm 2 ədəd yumurta, vanilin 2 ədəd. Onda göstərdim ki, işlətdiyim ərzaqların hamısını birbaşa göstərmirəm. Sonradan bir-bir hamısını göstərəcəyim. Un, qoyuram bir kənara. Sonra qabartma köpürdücü və yaxud da ki, qabartma tozu. Kakao, istifadə etdiyim kakao haradasa 25 qramdır. Qabartma tozu 10 qramdır. 2 ədəd yumurta. Demək, yumurtaları əvvəlcədən soyuducudan çıxardım. Ümumiyyətlə, tort hazırlayarkən və yaxud xəmir hazırlayarkən lazım olan ərzaqları əvvəlcədən soyuducudan çıxartmaq lazımdır. Bir də ki, unun hamısını göstərdim, amma hamısını istifadə etmirəm. Unu apardığı qədər təqribən stəkan yarım əlavə edilir. Amma yenə də qarışdırarkən nəzarət edirəm ki, tam da duru şəkildə alınmasın. Suda istifadə edəcəyim xəmirinə. Nəsə, keçək hazırlanmasına çox tez hazırlanır. Artıq duxovkanı yandırmışam. Bişirirəm 160-180 dərəcə Selsi temperaturda. Təqribən 20 dəqiqə, 25 dəqiqəyə bişir. Amma yenə də deyirəm, dərəcəsinə, dəqiqəsinə dediyimə baxmayın. Çünki duxovkanın, peçkanın böyüklük kiçikliyindən asılıdır. Yəni, həcmindən asılıdır ki, istiliyi necə qızır ya və yaxud da ki, necə də bişirir. Yəqin ki, hamınız öz mətbəxinizdə işlətdiyiniz avadanlığı məndən yaxşı bilirsiniz. Keçək hazırlanmasına. 2 ədəd yumurtanı qabın içərisinə əlavə edirəm. Bir stəkan şəkər tozu təqribən 180 qramdır. Ağırana qədər mikserlə qarışdırıram. Bəzi xanımlar yazır ki, tortu hazırlayarkən əllə qarışdırmaq olarmı? Əlbəttə olar, mənə elə gəlir ki, əlavəm güc, enerji sərf etmək lazım deyil. Çünki müəyyən qədər qənaət edin, mikser alın. Çünki mikser daha da yaxşı qarışdırır və yaxşı alınır tort. Tamamilə dediyim kimi ağırana qədər qarışdırıram. Artıq hazır dediyim kimi bu qədər. Mikseri bir kənara qoyuram, artıq mikser bizə lazım deyil. Stəkanı tam ağzına qədər doldurmadım. Təqribən 150 ml günə baxan yağından istifadə etdim. Əgər zeytun yağı xoşlayarsınızsa, zeytun yağı əlavə edin. İçərisinə tökürəm və qarışdırıram. Stəkanı heç yumadan nə qədər duru yağ əlavə etmişdimsə, bir o qədər də su əlavə edirəm. Qeyd edim ki, su qaynar sudur, artıq soyuyub, tamamilə soyuyub. Demək ki, otaq şərati temperaturundadır. İçərisini əlavə edim, yenə də yavaş-yavaş qarışdırıram. Dediyim kimi, stəkan yarım undan istifadə edirəm. Əgər az olarsa, yenə də əlavə edəcəyim. Növbəti videomuzu izləməyi unutmayın. Vlog videosudur və orada demək, 3 nəfərə hədiyyə ayırmışam. Bu, un ələyəndən göndərəcəm. Cəsə xırda bir hədiyyədir, amma mənə elə gəlir ki, hədiyyənin böyük kiçikliyi olmaz. Kimlərə göndərəcəmsə, nəzərimdə 1-7, bir də 14-cü adamın rəylərinə, yazdırları rəylərə, kommentlərə, 1-ci, 7-ci, 14-cü kommentlərə, rəylərə göndərəcəm hədiyyə, əgər düzgün başa sala bildimsə. Əlbəttə ki, bu videonun altında olanlara, çünki əvvəlki videolarda da qeyd etmişdim ki, hədiyyələrim olacaq, heç bir yarışma, heç bir bölgə video paylaşması istəmədim. Yəni, elə fikrim var ki, hərdən bir videolarda rəylərini bildirənlərə hədiyyə göndərim. Əlbəttə istəyərdim, hamınıza göndərim, amma yenə də imkan daxilində. Qarışdırdıqda yenə də baxıram, müəyyən qədər yenə də duru şəkildədir. Ona görə yarısını da əlavə edirəm. Lazım olan ərzaqlarını aşağıda informasiya bölgəsində qeyd edəcəyəm.
Mənə elə gəlir ki, bəs edəcək stəkan yarım. Bu şəkildə. Qabartma tozunu da içərisinə əlavə edirəm. Sonra isə ən axırda kakao dediyim kimi kakaonu göstərdim. Hamısını içərisinə əlavə edirəm. Bəziləri hətta 2 bağlamadan istifadə edir, əlavə edir. Duxovkamız da artıq qızıb, istidir. Bir daha da yaxından göstərdim, artıq hazır dediyim kimi. Tavanın içərisinə artıq kağızı yerləşdirmişəm, kağız sərmişəm. Əgər kağız sərmişsinizsə, tavanı ya yağlayın və yaxud da ki, unu səpin və yaxud da ki, kartof nişastası səpin, fərqi yoxdur. Tavanın içərisinə tökürəm hazırladığımı və duxovkada bişməyə qoyuram. Səliqələ hamısını boşaldım içini. Çox az ərzaqlardan istifadə edirik. Mən elə gəlir ki, hamımızın evində bu ərzaqlar var. Vanilin və kartof nişastası sonradan istifadə edirəm kremlin hazırlanmasına. Hazır duxovkaya dediyim kimi. Biskvit bişdikdən sonra gözlədim ki, tamamilə soysun. Sonra isə tam qıraq hissəsindən yox, belə bir balaca boş qab qoyuram ki, qıraqları belə olsun. Sonra isə qıraq hissələrini kəsirəm. Çox zərif, kövrək bir biskvitdir. Ehtiyatla boş qabı götürdüm. Kəsdiyim qıraq hissələrindən biskviti ayırıram. Çalışıram ki, tam, demək ki, arxasına qədər, tam demək, dibinə qədər biskvit ovalanmasın. Ehtiyatla qaşıqla, yenə də qabın içərisinə yığam. Çalışıram ki, belə bir tava şəklində olsun, yəni içərisində çuxur şəkli əmələ gəlsin. Hələlik bunu bir kənara qoyuram. Ayırdığım bu hissəni blenderdən keçirmirəm, çünki çox narin şəkildə olur. Əlimlə elə xırdaca ovuntu şəklində gətirirəm. Hazır bunu da hələlik bir kənara qoyuram. Bir qazanın içərisində stəkanı tam ağzına qədər doldurmadım. Şəkər tozu əlavə edirəm, təqribən 180 qrama qədər. 2 stəkan süd əlavə edirəm, süd soyuqdur. 1, bu da 2-ci stəkan. Qarışdırıram. Əgər istəsəniz, 2 qram vanilin əlavə edin. Mən bu günləri 1 qram vanilin əlavə edirəm. Sonra isə bir də kartof nişastasından istifadə edirəm.
Şunu biraz karıştırın. Kartof nişastasını biraz çok əlavə edirəm. Çünkü istəyirəm ki, müəyyən qədər qatı alınsın. Bir. Qarışdıra-qarışdıra. Yox, əlavə edə-edə qarışdırıram. Əlimi saxlamadan qarışdırıram. İki. Üç, dört, bu da ki beş. Beş kore kaşığı əlavə etdim. Mən çəkilişə görə əlimi saxladım. Çalışın ki, əlinizi saxlamadan əlavə edin. Həzin bir otaq qaz sobasının üzərinə qoyuram. Yenə də əlimi saxlamadan qarışdırıram. Əlimi saxlamadan qarışdırıram ta ki qatlaşana qədər. Yəni nişastı içində bişənə qədər. Yaxından görsədim, isti-isti içərisinə əlavə etdim. Gördüyünüz kimi tam qatı şəkildədir. Dediyim, qeyd etdim bilmirəm ya yox, təqribən 100 qrama qədər. Demək kartof nişastasından istifadə etdim. Müəyyən qədər içərisində saxlayıram. Sonra bu qıraqlarına sürtmək üçün. Tam ağzına qədər doldurmadım. Qıraqlarına əgər istəyirsinizsə qoz qırıntısı əlavə edin və yaxud da ki, badam, fındıq kim necə xoşlayırsa, mən bu günləri kakaosdan istifadə edirəm və qıraqlarına vururam. Mən əlcəklə yaxşı işləyə bilmirəm. Bilmirəm nəyə görsə çəkilişdə bu dəfə əlcəkdən istifadə etmək qərarına gəlmişdim, amma narahatam. Üzəri də müəyyən qədər artıq bərkiyib. Və hələ ki, istidir, amma müəyyən qədər bərki və ayırdığım ovuntuları üzərinə tökürəm. Artıq dediyim kimi üzərinə də bəzədim, hazırdır. Birbaşa soyuducuya qoymuram, çünki hazırladığım krem hələ də istidir. 2-3 saat gözləyirəm ki, tamamilə kremi soyusun. Sonra isə yenə də təqribən 2 və yaxud da 2-3 saat soyuducuda saxlayıram. Sonradan çay süfrəsinə, yeməyə, süfrəyə verirəm. Bugün də hazırladığım bu qədər bildiyimi sizlərlə paylaşdım, bölüşdüm. Kim də hazırlayırsa nuş olsun deyirəm. Yenə də deyirəm, kanalımızı izləməyə belə unutmayın. 1-7-14-cü rəy yazan adama, yəni xanımlara hədiyəmi göndərəcəyəm. Bugünlük bu qədər sağollaşmıram. Yenə də hələlik deyirəm.